Azərbaycan münaqişə səhifəsini bağlanmış hesab edir, hətta Ermənistanla mümkün sülh razılaşması barədə danışa bilər. Bunu Prezident İlham Əliyev Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra inkişaf və əməkdaşlıq beynəlxalq konferansındakı çıxışında bəyan edib. Ekspertlər hesab edirlər ki, bundan sonra hər şey Ermənistan hakimiyyətinin davranışından asılıdır. Vətən müharibəsi bitəndən sonraki mərhələ bölgədə yeni reallıqlara uyğun yeni həyatın tənzimlənməsidir. Amma Azərbaycan tərəfi yaranmış yeni reallıqlara uyğun yeni tərəfdaşlıq, əməkdaşlıq platforması təqdim etsə də, Ermənistan tərəfindən biz hələ ki bu tərəfdaşlığa ümumilikdə birgə yaş Azərbaycan və Erməni icmasının birgə yaşayışından bağlı konstruktiv addımlar görmürük. Əslində Ermənistanın daxilində bugün gedən prosesdə baş nazirin suskun dayanması, xarici işlər nazirinin daha çox agresiv olması, o cümlədən müxalifətin müharibə ritorikasından çıxış etməsi bunun tamamilə əksini göstərir. Və müxalifət uzun illərdir və bugün də Azərbaycanofobiya, türkofobiya meyillərini daha çox yaymaqla məşğuldur və siyasi hakimiyyətə gəlmək üçün də məsələ bu ritorikadan, müharibə ritorikasından, revanşist ritorikadan istifadə edirlər. Əlbəttə ki, 30 il müddətində Ermənistan-Azərbaycan torpaqlarını işğal altında saxladığı müddətdə Azərbaycan xalqına qarşı misli görünməmiş vəhşiliklər, vandallıqlar nümayiş elətdiriblər, çox vəhşicəsinə soyqırımlar törədiblər, eyni zamanda şəhərlərimizi, kəndlərimizi tamamilə məhv ediblər, daş-daş üstündə qoymayıblar, evləri hətta onlar ərazilərimizi tərk edərkən yandırıb gedirdilər, tarixi və dini abidələrimizi tamamilə məhv ediblər, məscidlərimizə qarşı təhqirlər törədiblər və tamamilə darmadağın ediblər. Və bu baxımdan da əlbəttə ki, Azərbaycan-Erməni icmasının birgə yaşayışı eyni zamanda və Ermənistanın daxilində bugün erməni siyasətçili tərəfindən revanşist, müharibə ritorikasından danışmaları erməni və Azərbaycan icmasının birgə yaşayışını çox çətinliklərə salır. Millət vəkili deyir ki, Ermənistanda ağıllı davranmağın tərəfdarı olan qüvvələr təzyiqlərə məruz qalır. Amma Ermənistan tərəfi həm törətdikləri hərbi cinayətlər, xalqımıza qarşı, şəhərlərimizə, kəndlərimizə qarşı, məscidlərimizə qarşı, qəbirstanlıqlarımıza qarşı törətdikləri bu vəhşilikdən sonra yenə də Ermənistanın daxilində sivil qüvvələri, sağlam düşüncə ilə bu məsələlərə münasibət bildirən qüvvələrin az olduğunu və belə qüvvələr olduğu halda da onlara qarşı siyasi təzyiqlərin göstərilməsi, onların həbsinin həyata keçirilməsi Ermənistan tərəfinin hələ də bu münaqişənin bitdikdən sonra yeni yaranmış reallığa uyğunlaşmadığını biz şahidi oluruq. Və belə olan halda baxmayaraq ki, Ermənistan tərəfi Azərbaycan tərəfinə 30 il müddətində misli görülməmiş o vəhşilik və vandallıq nümayiş elətdiriblər və bu indiki mərhələdə yenə də agresiv və müharibə ritorikalarından çıxış etməsi mövcud vəziyyəti daha da çətinləşdirir. Əlbəttə ki, biz xalqımızın oradan 30 il müddətində köçkün düşmüş soydaşlarımızın ora qayıtdıqdan sonra onların hisslərini yaxşı başa düşürük və xalqımıza qarşı törədilmiş bu hərbi cinayətlər, qəbristanlıqlara qarşı, qəbirlərə qarşı törədilmiş bu vəhşiliklər, insanlarımıza qarşı törədilmiş bu işgəncələr və vəhşilikləri əlbəttə ki, çətinliklə xalqımız unudacaqdır. Ekspertin fikrincə, Ermənistan əlaqələrin qurulması istiqamətində addımlar atsa, Azərbaycandan da bu addımları görəcək.